tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şəkərlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. İran Dövlət Televiziyası ölən və yaralananların sayını açıqladı. İranda aksiyalarda 17 nəfər ölüb, 95 nəfər yaralanıb. İran Dövlət Televiziyasına istinadən verdiyi məlumata görə, aksiyalarda iştirak edən vətəndaşlar və polislərdən 17 nəfər ölüb. Yaralıların sayı 95 nəfərdir. Aksiyalarda 61 təcili tibbi yardım və 25 yanğın söndürən maşın yandırılıb. Qeyd edək ki, İranda məhsəminin əxlaqi təhlükəsizlik polisinin nəzarətində ölməsi ilə bağlı etiraz aksiyalarının keçirildiyi şəhərlərin sayı ən azı 83-ə çatıb.